Ötən il Azərbaycanda 612 özünü öldürmə hadisəsi qeydə alınıb. Qeyd edilib ki, baş verən intihar hadisəsindən 438 kişi, 147-si isə qadın tərəfindən törədilib. Onlardan 313 nəfəri evli, 299 nəfəri isə subay olub. Martın 8-i günortadan martın 9-u səhərə qədər Qarabağdakı erməni birləşmələri Xocalı və Göranboy rayonlarında Azərbaycan mövqelərinə atışı tutublar. Müdafiə Nazirliyinin məlumatında deyilir ki, Azərbaycan ordusu mülki infrastruktura zərbə endirmir, yalnız qanunsuz erməni silahlı birləşmələrinin mövqelərinə zərbələr indirir. Dünən Sumidən yüzlərlə insan çıxsa da Mariupoldan çıxan olmayıb. Ukrayna hökuməti Rusiyanı ərazini atəşə tutmaqda suçlayıb. Mariupol liman şəhərinin günlərdir susuz, istiliksiz, telefonsuz, sanitar sistemlərsiz qaldığı xəbər verilir. 200 minədək sakin şəhərdən çıxmaq istəyirlər. Sumi vilayət prokurorluğu Rusiya hərbçilərinin 8 mart gecəsi şəhərə aviazərbə endirdiyini, ikisi uşaq olmaqla 21 nəfərin həlak olduğunu bildirir.